Salam, Allahın varlığının dəlilləri mövzusunda nizam dəlili ən mühüm mövzulardandır. Nizam, məfhumlar arasında bir ardıcıllığın və əlaqənin olması deməkdir. Həmin əlaqə və ardıcıllıq dərhal bizə bunun müəllifindən xəbər verir. Evdəki bütün kitabları, oyuncaqları və mətbəx əşyalarını ortalıqda səliqəsiz buraxıb işə gedən bir qadın evə döndüyündə kitabların kitab şkafında səliqə ilə düzüldüyünü, mətbəx əşyalarının və qabların da sıra ilə düzüldüyünü görüb dərhal bunu düşünür. Bu nizam və səliqəni kim yaratdı? Təsəvvür edin, evinizin qapısından kölə çıxırsınız və gözlənilmədən qapınızın düz ağzında yenicə çərpicdən hürülmüş bir hasarla qarşılaşırsınız. Bu zaman zehninizə gələn ilk sual hansıdır? Bu hasarı kim tikdi? Fərz edin ki, sizin təəccüblə dolu bu sualınızı eşidən qapı bir qonşunuz verdiyiniz bunu kim tikdi sualının cavabında sizə belə buyurur. Bu hasarı təbiət yaradıb və bu çərpiclər təkamül prosesi nəticəsində bir-birinin üzərində oturub. Düzün deyin, bu cür cavabı zarafat və ya özünüzə bir təhqir hesab etmirsinizmi? Deməli, kərpiclərin nizamla bir-birinin üzərində tikilməsi mütləq bir müəllifin işindən xəbər verir. Eyni sualı sanki Allah özü bizə vermək istəyir. Məgər günəş sistemini təşkil edən planetlərin nizamlı hərəkəti, insanın və bütün canlıların daxili orqanlarındakı dəqiq nizam bir neçə kərpic daşı qədərdir deyilmi ki, zehnimizdə onun müəllifinin kim olması sualını yaratmasın? Əgər doğrudan da aləmdəki bu əsrarəngiz nizam heç bir müəllifi olmadan təbiət tərəfindən və ya təkamül prosesi nəticəsində yaranıbsa, onda gəlin belə bir eksperiment aparaq. Təsəvvür edin ki, bir binanın tikintisi üçün lazım olan sement, qum, daş və bütün tikinti materiallarını bir boş sahəyə boşaldırıq. Ağlı olan hər bir kəs anlayır ki, milyon illər ötsə də bacarıqlı bir mühəndis və müəllif olmadan nə təbiət, nə də təkamül prosesi belə bir binanı tikə bilməz. Qeyd etdiyimiz nizam dəlili o qədər məntiqli dəlildir ki, materialist düşüncəli filosoflar bunun cavabında çox gülməli bir iddia ilə çıxış etmişlər. O iddia bundan ibarətdir. Dünyada heç bir nizam yoxdur. Siz də mi belə düşünürsünüz? Elə isə növbəti proqramımızı mütləq izləyin ki, bu sualın kəsin cavabını eşidə biləsiniz.